Göygöl'de bir neçe gün qabaq avtomobillə vurulan piyada evində dünyasını dəyişib. Hadisə rayonun Azay Kazımov küçəsində qeydə alınıb. Rayon sakini Vüsal Məmmədov idarə etdiyi Vaz 2124 markalı avtomobillə yolu keçən 72 yaşlı Vaqif Kazımovu vurub. Qəzadan sonra sürücü piyadanı xəstəxanaya aparmaq istəsə də Kazımov bundan imtina edib. Piyada xəsarətinin ciddi olmadığını bildirərək sürücüdən onu evinə aparmasını istəyib. Kazımov 2 gün sonra evində ölüb. Faktla bağlı Göygöl rayon polis şöbəsində cinayət məcəlləsinin 263.2-ci, yəni yol istismar qaydalarını pozma, zərər çəkmişin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb.